Toyumuz da oradan da güzel devam edir. İşleri bu makamda güzel ballarımızın, aksakallarının, ağ bir şeyhlerinin sağlığını qeyd edək. Babalardan göz aydınlığı verək. Nizami babası, gözünüz aydın olsun. Ayqulu babası, gözünüz aydın olsun. Əşrəf baba, Süleyman baba, Alişan baba, Fatah baba, Dodo, Əl babasını Allah qəni-qəni rəhmət eləsin. Musey babası, Ümbət babası, Şəmistan babasına Allah qəni-qəni rəhmət eləsin, yeri cənnət olsun. Baboş babası, yəni ərkə dilindən deyirik o mənim qudamdır, qadasını alın. Bayaq da zəng elədilər, ailəvi təbrik elədilər. Allah hər birini var eləsin. Nənələrdən Natel nənə, gözünüz aydın olsun. Zeynəb nənəsini təbrik edirik. Həqiqət nənə, Zərifə nənə, Nəsifə nənə, Zeynəb nənə, yenə də Zeynəb nənə, Nüyvər, Məhbuba nənələr, sizləri mən təbrik edirəm. Gözünüz aydın olsun. Ola bilsin, kimsə nəzərimizdən qaçıbsa da üzrlü hesab edin. Burada mən nənələr görürəm, yenə də məhlənin ağ bir şəhlərini görürəm, ağ saqqallarını görürəm. Həm də ki, Leyla balamız tərəfdən gələn də burada ağ saqqalları, ağ bir şəhləri mən təbrik edirəm. Bəyək də gəldilər, görüşdülər. Hamınızın gözünüz aydın olsun. Bugün nəvə toy görürsünüz. Allah ömür versin. Nəticə, kötücə toy görməyə də Allah sizlər ömür versin. Çox xahiş edirəm, babalar, nənələr, yaxın gəlin. Lələ, aynı zəmlələ, yaxın gəlin. Hamınızın başınıza dönün. Allah təala bu gözəl nəvələrinizi min butaq eləsin. Gələcəkdə qucağınızda kötücə oynadasınız inşallah. Yaxınlaşın, yaxınlaşın. Hər ənizdən bir xeyir dolaq inşallah. Sonra da rəqs meydanı sizlər üçün. Buyurun, təbrik edin. Allah təala xoşbəxt eləsin. Oğlu şağlı olsunlar. Gün o gün olsun ki, bugün olan toy günündə otururuz. Gələcəkdə dolanıp ballarına, balalarının toyunda oturma Allah qismət eləsin. Allah təala xoşbəxt eləsin. Xoşbəxt olsun. Allah can sağ olsun. Aqu da gözünüz aydın olsun. Təbrik edirəm. Xoşbəxt olsun. Bəli, biz hazır artıq musiqi üçün. Nənələr, yaxın gəlin, başınıza dönün. Bəyək dedim ki, hamla xeyir dua almasaq da ürəyiniz buradadır. Allah sizləri var eləsin. Gün o gün olsun, gün o gün olsun. Beşik yırğalayasınız. Nəticə, kötücə beşikləri yırğalamağa Allah qismət eləsin. Gəlsin gözəl bir mahnı. Maskiz açıqadır. Oynan hamız rəqsini. Yaxın gəlin, yaxın gəlin babalar, nənələr. Göstər üzün aynadan, aynadan güzel aynadan, abaldadan, maldadan, aynadan, aynadan, ay bu toyda oynayan. Neden seni bir mahal diyelim bizim arası, bir nömerdi aramızda kalası. Bir gelişti derdimizin çarası, bir bana bak sana eyvallahçı. Yandırıp yakır sana göy doğdaşı. Güzel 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 eyvallah.
Daxşı ağaydan, daxşı yolaydan. Alım alım adərdim, alım mən qadan. Alım alım mən qadan, alım. Yüreğimizde vardı dileklerimiz.
Hoşbaxt olun, hoşbaxt olun. Sağ ol qardaş oğlum. Var olun babalar, nənələr, sizlə bərabər baham rəqs edən bütün əzizlər. Çalışacaq ki, bütün istəklərinizi yenə də yerinə yetirək. Zakazlar da olacaq, mahnılar da olacaq. Amma biraz sağlıqları irəliyək birdən. Və Afər qardaşımızın, ustamızın bir dənə gözəl çıxışı olacaqdı bir sağlıqdan sonra. Bir sağlıq qeyd edək ondan sonra inşallah. Buyurun. Gör nə gözəl sağlıq qeyd olunubsa da, amma böyük bir istəklə ad yazdırmadıq, yazdırmadılar ki, qardaş bacılar çoxdur. İstərdik ki, həm Bayram bəyimizin, həm Leyla xanımın qardaş bacılarının sağlıqlarını qeyd edək. Allah hər birini var eləsin. Söhbət kimdən gedir hamımız bilirik, qardaş, bacı. Ad da almamışıq, götürməmişik, ona görə ki, deyirlər çoxdur, birdən kiminsə adını yazmarıq, xatirlərinə dəyər. Amma söhbət qardaş bacılardan gedir. Bayram bəyimizin, Leyla xanımın qardaş bacıları çox rica edəm, yaxın gəlsinlər. Kimsə yerində oturub gözləməsin ki, bəs mənim adım çəkilmədi. Ona görə belə qeyd olundu ki, görək qardaş bacılar kimlər gəlir, kimlər yaxınlaşır. Orxan qardaşı da Antalya'dan zəng gelir, təbrik edir, var olsun, Allah razı olsun. Vasif qardaşı da zəng gelir, təbrik edir. Biz də qoşuluruq təbriklərə, Allah hər birini var eləsin. Kaş açılan zənglərimiz toy üçün, gözəl günlər üçün olsun. Bir nəfərinizdən, qardaşlardan xeyir dua alım, sonra bir nəfər də bacılardan. Bayaq dediyimiz kimi hamımız ilə deməyin də bir mənası yoxdur, bir kəlmədir. Allah xoşbəxt edəsin, oğlu şaxlısın, ürəkləriniz kimi. Aha, Türkiyədən bir qardaş var, Abdullahdır, Türk qardaşımızdır. Onunla salamlarımızı, saygılarımızı göndəririk, var olsunlar. Bir nəfər bacılardan da xeyir dolayırsın. Allah xoşbəxt eləsin. Amin. Ən gözəl neymət odur ki, həyatda xoşbəxtlik, xoşbəxtlik, yenə də xoşbəxtlik. Subaylara qismət olsun. Biz də gözəl mahnılar oxuyar rəqsin durmadan. Siz də rəqs edin. Nə deyirsiniz? Sən, başımın tacı qardaş, sən, gözümün nuru qardaş, sən, əmrimin yazı qardaş, qardaş, gözümün nuru qardaş, sən, başımın tacı qardaş, sən, gözümün nuru qardaş, sən, qəlbimin odu qardaş, qardaş, başımın tacı qardaş. Tanrıya qurban olum, qardaş bacı söyləyən dilinə qurban olum. Atana dirəyim, sevgilin ilinə, gələbimə işıq səs, boyuma qurban olum. Başım isə ayana, damarında qanana, qoruyucu mələyim, şirin azı bacı. Sevinç dalı dünyana, qardaş sənə qurbana, nəğmə dolu sözümlə, xoş gününə heyrana. Sənsən, başımın tacı qardaş, gözümün nuru qardaş, sənsən, ömrümün yazı qardaş, qardaş, gözümün nuru qardaş, sənsən, başımın tacı qardaş, sənsən, gözümün nuru qardaş, sənsən, qəlbimin odu qardaş, qardaş, başımın tacı qardaş.
Hop
eylesin. Bir, iki, üç, dört ayak yere değmesin. Kabızlara aytamız çok şokundan küylesin. Bir, iki, üç, dört ayak yere değmesin. Kabızlara aytamız çok şokundan küylesin. Bir, iki, üç, dört ayak yere değmesin. Kabızlara aytamız çok şokundan küylesin. Yiğitlerem oynasın, yiğitlerem oynasın. Çal çalay saz çal çalay, çal uçuz dur çal çalay. Oynamadan kalmasın, yaşlılar saz çal çalay. Çal çalay çal çalay, çal uçuz dur çal çalay. Oynamadan kalmasın, yaşlılar saz çal çalay. Sürpriz mahnımız var. Oy damat, oy damat. Resmi okurdu. Damat, damat mahnısı. Heh, davulu götür. Oradan bacılarımız nasıl hazırladı? Biraz insaf neneyle, sağlıklar çoktu baha. Biraz geride durun balalar. Hey maşallah maşallah, nazar değmez inşallah. Hay man bir almışlar. Ne güzel yaratmış. Ha ne oldu ne oldu Ayşe bu. Olmaz. Hey maşallah maşallah, nazar değmez inşallah. Ne güzel yaratmışsın, nazar değmez inşallah. Amin. Ona da bakak, cüreğine var orada. İleri mutlu olasın, bir emir vay gelin. Ay gelin, ay gelin, oynasın dönsün gelin. İleri mutlu olasın, bir emir vay gelin. Hadi, hadi, hadi. Hadi.
sağ olun. Süperi süperersiniz. Mən bir dəqiqə. Başdan elnarı bacıya deyədim, bir üzərlikdən zaten hərdən deyin. Həmən şey oldu. Allah bədə nəzərdən saxlasın. İndi əyləşin, siz də əyləşin. Sağlıqlar çoxdur. Yenə ürəyiniz nə vaxtısı da sizlərə yer var. Nə qədər istəsəniz oynayasınız. İnşallah, inşallah. Gün sizin gününüzdür. Allah sizləri var eləsin. Afər sənətkarımız, Qızıl Barbaq bizlər üçün bir dənə səz havası. Ürək istəyən. Afər yaxın gəl atar. Thank you.
Yaşa. Var ol baba. Sağ ol abi. Yaşa! Bir alkışlarımız var. Ay sağ ol, var ol, var ol baba, var ol. Allah var eylesin. Yine de ilerleyen dergelerde imkan yaratacak. Şimdi gel karadaşlık keşke, gel inan ben nasıl oldu, biraz sağlıklarımız gezişir. Ben bu güzel günde ailenin en aziz kohumları, Allah her birini var eylesin. Emiler, mamalar, emi aileleri, mama aileleri, biraz da sağlıklar diye, gezişmek diye. Mehdi əmsi var ol, təbrik edirəm. Ailəvi sağlığınızdır, balalarının sağlığıdır, çüplü nəvənin sağlığıdır. Allah mümtaq eləsin. Kamil dayısı, təbrik edirəm. Hamınızın ailəvi sağlığınızdır. Şahin, Emil əmsi, Nərbal əmsi Türkiyədədir, ailəvi zəng yaşlılar, təbrik edədilər. Biz də salamlarımızı göndəririk, var olsunlar. Süleyman dayı əmsi, Məhəmməd əmsi, Daşlı əmsi, Elşad əmsi, o Türkiyədədir. İlşad ama ailəsi buradadır maçıdan məlumata görə var olun. Mamalardan Mətanət mama, hamınızın ailəvi sağlığınızdır. Vəfa, Zülfiyə, Xəlidə, Xumar, Hürmət maması, namaz qardaşımla birlikdə Allah sizləri var eləsin. Ailəvi sağlığınızdır, balalarınızın, nəvələrinizin sağlığı olsun. Mehri mama, Güllü mamalar, Allah sizləri var eləsin. Hər birinizin sağlığınızdır, şərəfinizdir, gözləriniz aydın olsun. Çox indi rica edirəm, yaxın gəlin, yaxın gəlin, əmilər, əmi ailələri, mamalar, mama ailələri, gəlin təbriklərinizi çatdırın, ondan sonra bu gözəl musiqili meydanımız təbii ki sizlər üçün. Allah hamımızı var eləsin. Yenə deyirəm, vaxtdan səmərəli istifadə edək. Bu əvvəlki vaxtlarda özünüz görürsünüz ki, hansı çətinliklərlə bugünkü toyu bu məqama kimi saxlamışıq. Allah sizləri var eləsin. Allah var eləsin. Buyurun Mehdi, təbrik edin. Qardaşıma mən deyirəm, gözü aydın olsun. Allah xoşbəxt eləsin, quşa qarsın, bir-birinizin sözünə baxandan olun. Xoşbəxt olsunlar. Mamalardan mən çox adlar çəkdim. Allah sizləri var eləsin. Ay Hürmət. Hürmət bacı, namaz qardaşım da buradadır. Yaxınlaşarlar inşallah. Buyurun, yaxın gəlin, yaxın gəlin. Dayılar, Əmilər, əmi ailələri, mamalar, mama ailələri. Çünki dayılar da yaxınlaşır ki, bizim sağlığımız. Təbii ki, var dayılar, xallar. Bunlardan sonra sizlərin sağlığı da Allah sizləri var eləsin. Allah balalarımızı xoşbəxt eləsin. Siz əmləri də, əmi ailələri, mama ailələrini də Allah təala var eləsin. Həmişə toylu bir satlı, gözəl günləriniz olsun. Baba, günə olsun, belə cübbülü nəvələr böyüsün, boya boşa çatsın, onların da toyunu görək. Hamımız da qoşuluruq təbrikə, ona görə deyən mikrofonu hamı bir sözü deyirik ki, Allah xoşbəxt eləsin. Var olun. Biz de güzel mahnılar okuyarsın. Yerde göğde binsin. Benim yüreğim sensen. Derdin bana gelsin. Benim yüreğim sensen. Yerde göğde binsin. Benim yüreğim sensen. Derdin bana gelsin. Benim yüreğim sensen. Süleyman Açık Göz Türkiye'den var olun abi, teşekkürler ederiz, çok sağ olun Allah amanında. Bu sevgiden sağ ol hamı biz ondanız, bu sevginin yolu hoş hayatımla yanır, ben namuza gelsem kebim yıllar alışan. Bay bay bay.
yerde göyde bilsin. Benim yüreğim sensen, derdin bana gelsin. Benim yüreğim sensen, yerde göyde bilsin. Benim yüreğim sensen, derdin bana gelsin. Benim yüreğim sensen. Külay kabal torpağına haber yapar. Haber yapar. Geçiyor babam tam bir nefer var. Nefer var. Külay kabal torpağına haber yapar. Haber yapar. Geçiyor babam tam bir nefer var. Oralarda kalın sevdiğim beni. Onu düşünmeyle geçir her günü. Oralarda kalın sevdiğim beni. Onu düşünmeyle geçir her günü. Kara gözler, kara gözler. Kaşı gözü, kara gözler. Kara gözler, kara gözler. Kaşı gözü, kara gözler. Hapızlara aytamaz.
gülesin. Hapızlara aytamaz şok şokundan küylesin. Bir, iki, üç, dört ayak yere değmesin. Hapızlara aytamaz şok şokundan küylesin. Bir, iki, üç, dört ayak yere değmesin. Hapızlara aytamar iki, üç, dört ayak yere değmesin. Hapızlara aytamaz şok şokundan küylesin. Salam Haloğlu. Türkiye'den Salih Halamoğlu ailesiyle beraber zeng edir, tebrik edir. Var oğlum, Haloğlu, var oğlum.
mazep somode mina khavere bosavid daldne bi Çavanların bir tane, emlerin, eller eller mahsı. Onu da okuyayım gene, reks edin, sonra eleşin, dayılar kallar sağlık olacak inşallah. Biriden bir. Sonra Godi kardeşimiz bir tane, neve mahsı deyip, onu da yerine ihtiyacı. Bize telaşmayız. Her şey yaxşı olacak. Buyurun çavanlar. Güzel. Bütün dayıları selamlıyorum. Ata var olun ata. Canın sağ olsun kardeşim. Ailenizin, ballarınızın sağlığı. Bugün bacı balasının toy günü görürsünüz. Gözleriniz aydın olsun. Ay gagaş, gözünüz aydın olsun atam. Elçin, Elçin dayı var olasınız. Gözünüz aydın. Samir dayı, tebrik ederim atam. Hamınızın ailevi sağlığınızdır. Kalalardan Gülnara kalası, gözünüz aydın. Simnare xala, Mahira xalası, Vəsilə xalalar, sizləri təbrik edirəm hər birinizi. Urquya xalası, gözünüz aydın. Samirə, Gülmirə, Elnurə xalalar, hamınızın gözünüz aydın olsun.
Üyün bacı balasının toyunu görürsünüz. Allah kismet eləsin. Gözəl gözəl günlərdə o birisi bacı ballarının da toyunu görməyə, nəvələr toyunu görməyə Allah kismet eləsin. Hamınızı təbrik edirəm. Çox xahiş edirəm. Yaxın gəlin. Daylar, day ailələri, xalalar, xalaylıları. Buyurun, təbrik edin. Hamınız yaxınlaşın. Nə olar, yaxın gəlin. Gözəl gündür, gözəl andır. Allah xoşbəxt eləsin hamısını. Mən sakit bir momentdə bacım Tiflisdə komadadır. Çox xəstədir. Allah şəfə versin. Buraya gələ bilmədim üçünü. Allah cazal. Sağ olun. Bütün xəstələrimizə də Allah şəfə versin. Canı dildən deyirəm. Valla çox pis məqamlarla üzləşdik. Çox pis məqamlarla qarşılaşdıq. Allah hamıya kömək dursun. Gecə gündüz əlim duadadır Allah. Bütün Allah xalqımızı saxlasın. Həmişə toylar olsun. Xəstələrimiz də hamısı kimin şikayəti var? Allah Teala şəfasını versin. Hamısı gəlsin toylarımızda yanımızda dursunlar. Var olsunlar. Təbrik edirəm hamınızı. Elə bilirəm ki, təbriklərə qoşulursunuz. Buyurun. Allah xoşbəxt eləsin. Can sağlığından oğlu uşaqlı olsun. Valla sözünə hamımıza qurban. Mən də özüm də qorxa-qorxa. Özümü ehtiyat saxlayıram ki, hamımız... Biz bir-birimizi qormalıyıq. Var olun. Ne gözəl mahnıları oxuyaq. Nadirə buraya... Ay nədir, buraya el qardasını alın. Zavru, sən də yaxın gəl, hamınız yaxın gəl qədər. Çünki hamınız da aylarsınız. Ürəyim, ürəyimizdə vardı diləklərimiz. Mən deyirəm, sən dedi, birdir ürəklərimiz. Ürəyim, ürəyimizdə vardı diləklərimiz. Mən deyirəm, sən dedi, birdir ürəklərimiz. Ya qurban, hər şey yaxşı olar inşallah. Nə sətirlər yazdım, nə misralar pozdum. Nə sətirlər yazdım, nə misralar pozdum. Sənə bu şeiri yazdım, sənə bu şeiri yazdım. Gülüm, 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 gülüm. Gülüm, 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 gülüm. Öpüm o yüzünden bu yüzünden.
fikir seninledir. Oynayıram her gün her akşam senin nazınla kaprizi. Oynayıram her gün her akşam senin nazınla kaprizi. Seni o kadar çok sevirem ben, çok da razı olmayasın. Yakınıma gel tut ellerim, öpüm o yüzünden bu yüzünden. Yakınıma gel tut ellerimden, öpüm o yüzünden bu yüzünden. Öpüm yanaklarını, oyna güzelim oyna. Döktü kaş kabağını, oyna güzelim oyna. Ne dedim ki incidim, oyna güzelim oyna. Gel pazarına, her
sonunda ana yurdun kabar. Kaybın sandır her an sevinem el oba. Çal olsun umuda ana yurdun kabar. Allah ana yurdun kabar. Teşekkürler. Sağ olun. Ne güzel aynadır. Hamımızın kadarınız olsun. Kirveler gözlüyorlar. Bir iki dakika sen o neve mağnısı istemiştin. Den Allah neveler min putar eylesin. Yaxşı, yaxşı. Bir iki dakika. İki dakika kadar salalım. Ben karşılayayım kirvelerden. Alim kirve. Kurban olum size. Gel kodak gel. Neveler var değil mi? Odu da, odu da başına dönüm. Ne ki ikisi? Koy onlarla, 20'lerle, 30'larla nevelerimiz olsun. Allah var ilersin. Oradan bir neve mansınız. Babacan, babacan, deyen diline kurban. Nevecan, nevecan, senin teline kurban. Babacan, babacan, deyen diline kurban. Nevecan, nevecan, senin teline kurban. Şatan versin. Hamımızın gözümüze ışık olsun nevelerimiz. Ay Gudi. Ad gününde çağırarsan bak. Biz babalar da o yanına güzel mahlar okuyalım. İnşallah.
uzak uzak diyardan. Ellerimiz ona kal, garip garip bakıram, yollar üzüme dayar. Uzak uzak diyardan, ellerimiz ona kal, garip garip bakıram, yollar. Konuşulan sağlığına saklayan, yine de sağlığınızı sizden Allah kılsın. Yetirip merd oğullar, bizi duplan analar. Dinimin her nefesi, her an sizi arzular. Ballı balon bal kimi, el eki kişti lan kimidir. Bensiz ağlayır her gece yastığı desmal kimidir. Ballı balon bal kimi, el eki kişti. Ay gode, günah gün olsun, kapımda toy çalırsın, gelin gelsin. Amin. Ben çekerim, sen çekenin, nene gelsin ağrın acın. Yüreğimi vermişem sana, ah ne yanar ihtiyacın. Gül yüreğim gülsün üzün, sen ağlasan ben ağlarım. Ayağına taş dokunmasın. Ben senin özüne kurban, nevecan nevecan diyen diline kurban. Allah bütün neveler başatan versin, qadasını alın. Helalik qonşu sağlığında mən ayrı cür təqdim eləmək istəyirdim, bir də sən tələsdin. Aylan kirvələrindən, alim kirvə, çox sağ ol atam, ailənizlə burada iştirak edirsiniz. Xatirə xanımla birlikdə, çox sağ olun. Bu gözəl gündə kirvə ailəsində iştirak elədiyiniz üçün var ol, qardaş oğlu, hamınızı çox istəyirəm. Bazı da yaxınlaşar, alim mənim dostumdur, əzizimdir. Sizləri təbrik edirəm, bax sənin bu gözəl oğlun hamımızın əzizimizdir, dostumuzdur. Baxmayaraq ki, yaşca bir balamız yaşında da olsa, hamımız çox istəyirik, qardaşını alın. Var olun, alim qardaşıma da Allah dünyanın şəfalarını versin. Sağ olun ki, bugün kirvə ailəsində dolğun şəkildə iştirak edirsiniz. Hamımız sizdən razıyıq, Allah sizləri var eləsin. Mehriban kirvələrsiniz. Birinci bunlara can sağlığı arzuluyorum Fərman. Can sağ olanda xoşbəxtlik de olur. Allah xoşbəxt diləsin. Amin, amin. Aha, deməli İlşad kirvə, Şərqə kirvə nazirandadırlar. Salamları var, təbrikləri var. Biz də salamlarımızı göndəriyə, Allah var eləsin. Buyur qardaş oğul. Allah xoşbəxt diləsin. Amin. Biz də gözəl mahnılar oxuyaq, kirvələr də rəqs eləsin. Nədir? Bir şen hava çalsınlar, kirveler oynasınlar. Bir şen hava çalsınlar, kirveler oynasınlar. Oynayıp doymasınlar, kirveler oynasınlar. Oynayıp doymasınlar, kirveler oynasınlar. Gelin birlikte diyeyim bu kirveli mübarek. Gelin birlikte diyeyim bu bahu mübarek. Oy mehriban olsun, kirveler oynasınlar. Vay mehriban olsun. Kirveler oynasınlar, mehriban olsunlar. Kirveler oynasınlar, oynayıp doymasınlar. Kirveler oynasınlar, oynayıp doymasınlar. Kirveler oynasınlar. Dostları, bəyimizi gətirir, nəmərimiz də veriləcək deyirlər.
Ay fikir beler beysiz oynamasın. Ay yaşıyım kadimdi bunu bozmak çetin. Yaşıyım kadimdi bunu bozmak çetin. El güzel adetin kirveler oynasın. Ne güzel adetin kirveler oynasın. Gelin bilin de dünyayı bu kirveli mübarek. Kirveler oynasınlar, oynayıp doymasınlar, kirveler oynasınlar.